Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. İlahiyyatçı Hacı Surxay Məmmədli Hacı Şahin Həsənlinin vəfatı ilə bağlı açıqlama verib. Oxu24.com xəbər verir ki, efirə zəng edən Hacı Surxay onunla 3 gün əvvəl danışdığını bildirib. Hacı Şahin telefon danışığında qızı ilə bağlı arzularını ifadə edib deyə bildirib.